Yaşıllıq, müxtəlif növ sağlam bitkilər. Bura ölkəmizdə ilk dəfə klonlaşma üsulu ilə virustan azad bitkilərin çoxaldılması müəssisəsidir. Burada müasir texnologiyalar sayəsində ənənəvi üsulla çoxaldılması mümkün olmayan, həmçinin yerli və xarici bazar rəqabətinə tab gətirəcək, keyfiyyətli məhsullar yetişdirmək mümkün olacaq. Əldə edilən sağlam toxumlar xüsusi hazırlanan inkubasiya otaqlarında bir müddət saxlanılır. Daha sonra inkubasiya otaqlarında yetişdirilən bitki materialları şaxələndikdən sonra məhz bu laboratoriyaya gətirilir və laboratoriyada əməkdaşlar tərəfindən bölgüsü aparılır. Bir bitkidən bir neçə bitki əldə edilərək yenidən inkubasiyaya göndərilir. Yetərincə bitki sayı əldə edildikdən sonra bitkilər müxtəlif təyinatlı istixanalara köçürülür. Bu istixanalar 3 hissədən ibarətdir. Şüşə, kölgəli, polietilin. Xüsusi qulluqla becərilən bitkilərə 84 nəfər nəzarət edir. İşçilərin bir hissəsi laboratoriyada, bir hissəsi isə istixanada bu prosesi izləyir. Məqsədimiz həm ölkəmizi, həm də yerləşdiyimiz regionu sağlam virustan azad tinglərlə təmin eləməkdir. İstehsal potensialımız illik 4 milyon calaq altı 2 milyon tingdir. Hal-hazırda bu istiqamətdə biz həm yerli, həm də xarici institutlarla əməkdaşlıq eləyirik. Götürdüyümüz, çoxaltdığımız bitkilər xüsusi sertifikatlı bitkilərdir. İdxaldan asılılığımızı aradan qaldıracaq daha bir müəssisə isə badam istehsalı müəssisəsidir. Ölkəmizdə ilk dəfə fəaliyyət göstərən badam emalı müəssisəsindəyik. Müəssisənin ərazisi 4 hektara yaxındır. İstehsal gücü isə 2000 ton badam ləpəsidir. Bu da yerli bazarı tam təmin etməklə yanaşı, məhsulun xarici ixracına da şərait yaradacaq. Müəssisənin 427 hektar torpaq sahəsində intensiv badam bağlarından əldə edilən məhsul emal müəssisəsində bazarın tələblərinə uyğun istehsalat prosesindən keçəcək. Zavodda məhsulun ilkin emalı, sındırılması, qurudulması və çeşidlənməsi nəzərdə tutulur. Proses müddətində məhsulun keyfiyyəti də xüsusilə yoxlanılır. Həm giriş zamanı, həm istehsal, həm də hazır məhsullarından götürən badam nümunələri standartın tələblərinə uyğun miqdarda götürülür və o xırdalanmış hala salınır. Təqribən 5-10 qram nümunə götürülür. Nəmli ölçən cihazda o nəmliyi təyin olunur. Nəmlik miqdarı 6,5-dən aşağı olduqda badam istehlaka yararlı sayılır. İstehsal müəssisəsində dünyada tətbiq edilən bir çox standartların, tələb etdiyi sertifikatların əsasında fəaliyyətini təmin etmişdir. Bağlarımızda Global Gap, zavodumuzda isə FSC 22000 sertifikatı təmin edilmişdir ki, bu da tam formada dünyada istənilən qitəyə, dünya standartlarına uyğun olaraq badamın ixracına imkan verir. Həmçinin yerli bazarı yüksək keyfiyyətli badamla təmin etməyə bizə imkan verəcəkdir. Sahibkarlığın İnkişafı Fondu hesabına ayrılan güzəşli kreditdən də yararlanaraq yaradılan müəssisə xarici ölkələrə Made in Azərbaycan brendi ilə məhsul ixrac edəcək. Röya Qarabağlı, Oktay Qasımov, ASTV Xəbər.